Salam, hər vaxtınız xeyir, hörmətli dinləyicilər. Studiyada mən Yunis Orucov, Azərbaycan Nədən Danışdı proqramının növbəti buraxılışını təqdim edirik. Əziz dinləyicilər, bugünkü verilişimizdə biz İrəvanda başlayan Ermənistan-Amerika birgə hərbi təlimlərini müzakirə edəcəyik. Bu kontekstdə İranda yenidən fəaliyyətə başlayan Azərbaycan səfirliyinin iki tərəfli münasibətlərə verəcəyi töhfə ilə bağlı söhbətimiz olacaq. Söhbətimizə başlamazdan öncə mən qonağımızı sizə təqdim etmək istəyirəm. Bugünkü verilişimizin qonağı politoloq Şəbnəm Həsənova bizə telefonla qoşulub. Hər vaxtınız xeyir Şəbnəm xanım. Hər vaxtınız xeyir olsun. Şəbnəm xanım, İrəvanda artıq hərbi təlimlərin başlamasına dair xəbərlər gəlir və qeyd olunur ki, artıq növbəti dəfə Ermənistan-Amerika hərbi təlimləri keçirilir. Sizcə bu təlimlər niyə bu cür davamlı xarakter alıb? Bu Ermənistanın öz istəyidir, yoxsa Amerika bununla bağlı İrəvana təzyiq edir? Düşünürəm ki, Ermənistanın illər ərzində yürütmüş olduğu siyasət və ümumiyyətlə regionda hansı məqsədlərlə yaradılmaq deməli amalı məhz bu sualın ən düzgün cavabıdır. Çünki biz bilirik ki, böyük Budro Vilson planının tərkib hissəsi olan böyük Ermənistan, dənizdən dənizə Ermənistan planı məhz həmin o böyük qüvvələr tərəfindən Cənubi Qafqaza otuzdurulub. Nəyə görə otuzdurulub? Burada həmin o regional dairələrin, regional qüvvələrin lazım gəldiyi anda sanki bu iplərin oynarılması məqsədi ilə bax, bu yaradılmış bir dövlətdir. Və bu dövlətə illər ərzində o qədər inam belə aşlanıb, o qədər onlara ədalət məhbumu yalanından aşlanıb ki, məhz onlar qonşu dövlətin ərazisinə göz tiklər və o stilə yaxın zaman çərçivəsində onu öz əsərəfə saxladılar və bu azmış kimi bizim hörməti cənab prezident İlham Əliyev çox gözəl bir məsələni vurğuladı ki, Ermənistanın Türkiyə kimi böyük bir dövlətə ərazi iddiası etməsi bu intihardır. Həmin o amalı Azərbaycanın tətbiq etməsi intihara cəhd bir məsələsidir və burada təbii ki, bu çıxışlardan dönəcək olarsaq və bizim dövlətimizin başçısı inaqurasiya mərasimində növbəti prezidentlik dönəmi üçün xalqının qarşısında hər zaman tutmuş olduğu sözləri bir daha yenilərək verdiyi zaman bildirdi ki, bizim başqa bir ailəmiz yoxdur, bizim ailəmiz Türk ailəsidir. Deməli, beynəlxalq münasibətlər sisteminin yenidən düzənlənməsi üçün tamamilə fərqli bir platforma yaradılar. Yəni, beynəlxalq münasibətlər sisteminin daha doğrusu, belə deyək ki, düzgün mexanizmə, işlək mexanizmə sahib olması üçün fərqli bir platforma yerləşdirilir. Və bu platformada Azərbaycanın artıq harada duracağı məlumdur. Və biz beləcə olarsaq, Şanxay Əməkdaşlıq Təşkilatına və həmin bu təşkilat çərçivəsində də, zirvə görüşündə də həmin o, deyərdim ki, yeni düzənin biz işarətlərini görmüş olduq. Və bu istiqamətdə təbii ki, Ermənistan oyundan kənar qalır və Ermənistanın oyundan kənar qalması sadəcə onun, belə deyək ki, işğal siyasəti ilə çərçivələnmir. İşğal siyasətindən sonra da sərgiləmiş olduğu həmin bu mövqi məhz onu kənar saxlayır. Çünki biz bir mənalı şəkildə onu da qeyd etməliyik ki, bugün Rusiyanın media qurumlarında olsun və yaxud hətta erməni pərəs, məsələn, analitiklərin vermiş olduğu müsahibələrində olsa belə Ermənistanın indiki hakimiyyətini yürütmüş olduğu siyasət kəskin şəkildə tənqid edilir. Və təbii ki, belə bir zamanda Ermənistanın silahlandırılması sadəcə onun öz daxili siyasətinin təzahürü deyil. Bu həm də xarici siyasətin olduğu qədər Cənubi Qafqazda mövqe uğrunda, sadəcə Cənubi Qafqaz deyil, bütün dünya uğrunda mövqe savaşının bir tərkib hissəsidir. Məsələn, biz burada Amerika Birləşmiş Ştatlarının daxilində baş verən proseslərə baxmalıyıq. Burada siz baxın ki, Demokratlar Partiyasının xalq qazanmaq məqsədi ilə Antony Blinkenin vasitəçiliyi ilə xarici işlər nazirlərinin görüşünü biz xatırlatmalıyıq. Və təbii ki, həmin rəqabətin təzahürü Cənubi Qafqazda çox təsir olsun ki, revanşist meyllər üzərindən qurulur. Və mən qeyd edərdim ki, Ermənistanın silahlandırılması bir növ Amerika Birləşmiş Ştatlarının, Avropa İttifaqının və Ermənistanın o 5 aprel tarixindəki sanki bir tamaşasının da bir davamıdır. Məsələn, Amerika Birləşmiş Ştatlarının görməzdən gələrək Metsamoru burada gücləndirməsi, Ermənistanın seismik zonasının görməzdən gəlinməsi və yaxud da nüfə qaçaqmalçılığı kimi məsələlərin qulaq ardına vurularaq Ermənistanın yenidən militarizasiyası, yəni yeni hərbi kampaniyanın başlatılması məsələn revanşist retorikanın canlandırılması deməkdir. Burada bir sualı qaldırmalıyıq ki, deməli Qarabağdan istəkli şəkildə köçən o ermənilər, hansı ki onlara bizim media Azərbaycan dövləti mikrofon uzatdı və dəfələrlə qala biləcəklərini göstərdi, amma buna baxmayaraq onlar bildirdilər ki, bizə belə bir təlimat gəlib və biz buranı tərk etməliyik. Həmin bu Ermənistandan daha çox Amerika Birləşmiş Ştatlarının, Avropa İttifaqının və ən çox qeyd etməliyim ki, Fransanın ermənidən çox deməli ermənilik edərək həmin onların Qarabağa qaytarılması məsələsini vurğulaması, burada bildirməsi bir daha bizim dövlət başçımızı
Ermənistan deməli onların qarşısında belə bir şərt qoymağa vadar etdi ki, o zaman siz əgər ermənilərin qaytarılmasına söhbət gedirsə, o zaman Qərib Azərbaycanlı icmasına qaytarılmasına söhbət gedir. Yəni məsələ ondan ibarətdir ki, Ermənistanın militarizasiyası yolu ilə Cənubi Qafqazdakı deməli rıçaqlarını əllərindən vermək istəmirlər. Sadəcə bilirsiniz, burada önəmli olan məsələ ABŞ-ın burada belə deyək ki, gücləndirməsi, militarizasiyanı təşkil etməsi deyil, öz mövqesini gücləndirməsi deyil. Burada regional dairələrin, regional aktorların susması və yaxud da reaksiyasının ölçüsü də çox maraqlı bir məsələdir. Məsələn, biz göstərməliyik ki, zaman-zaman Rusiyadan bununla bağlı deməli səslənmələr, bəyanatlar, fikirlər səslənilsə də, verilsə də, amma çox təəssüflər olsun ki, məsələn, NATO bizim sərhədimizə yaxınlaşır, deyilmi, Cənubi Qafqaza, bizim regiona doğru gəlir və İran susqunluq burada nümayiş etdirir. Yəni, bax, sizcə deməli, bu susqunluğun səbəbi nədir? Artıq bu təlimlər ikinci dəfədir keçirilir, İran yenə də təmkinlə qarşılayır bunu. Məsələ ondan ibarətdir ki, böyük bir deməli plana doğru, böyük bir işə doğru gedən yolda bizim önümüzü kəsən əsas məsələlərdən biri ondan ibarət idi ki, burada məhz erməniləşdirmə siyasəti aparırdılar və bu erməniləşdirmə siyasətinin qarşısını kəsən Azərbaycanın belə deyək ki, həm siyasi iradəsi oldu, həm də xalqının iradəsini ortaya qoymağı biz bacardıq ki, heç bir halda regionun erməniləşdirilməsi, bilərəkdən burada xristiyan-müsəlman davası çərçivəsinə salınmasına biz aman vermədik və belə olan məqamda məsələ ondan gedir ki, İranın susması həmin o, deyərdim ki, Azərbaycanın, Türkiyənin, İslam amilinin, Türk amilinin daha qabarıq formada sanki qarşısını almağa xidmət edir. Çünki İran bir mənalı şəkildə bilir ki, Azərbaycan 30 ilə yaxın zaman çərçivəsində torpaqlar işğalında susmasına baxmayaraq, öz reallığını özü yarada bildirsə, hansı ki, BMT-nin dörd qətnaməsini icra edə bildirsə və mən deyərdim ki, İranın zaman-zaman həmən bu öz amallarına çata bilməməsi istiqamətində o məsələləri həll edə bilməməsini Azərbaycan həll etdirsə, bu İranın qısqanclığına səbəb oldu və biz qeyd etməliyik ki, müharibədən sonra biz o dönəmi çox yaxşı xatırlayırıq ki, İranın deməli, media resurslarında kifayət qədər Azərbaycana qarşı ittiham xarakterli, deməli, Gürcüstan müqaviləsinə dönmək, Türkmənçay müqaviləsinə dönmək, həmin o tarixi faktları bəzən, bilirsiniz, burada deşifrə edərək yanlış istiqamətdə öz xalqını aşlama meyilləri gördük. Məsələn, biz onu qeyd etməliyik ki, bizim dövlətimizin başı çox aydın şəkildə bildirdi ki, bizim soydaşlarımız hansısa ki, sadəcə Azərbaycanın dövlət sərhədində yaşamır, Azərbaycanın dövlət sərhədindən kənarda yaşayır, dünyanın istənilən yerindədir. Biz onların tarixi ədalətlərinin bərpası istiqaməti hər zaman onların yanında olacaq. Məhz Azərbaycanın bu qətiyyətli duruşu, hətta siz baxın ki, Azərbaycanın səfirliyinə edilən hücumdan sonra Azərbaycanın bir addım belə geri addım atmaması, öz səfirliyin əməkdaşlarını geri çağırması və bu müddət ərzində sadəcə konstruktiv meyillər üzərindən İrana bildirməsi ki, həmin bu cinayətin üstü açılmazsa heç bir halda münasibətlərimiz bərpa olmayacaq və bu istiqamətdə biz qeyd etməliyik ki, İran tərəfindən də həqiqətən burada bilirsiniz, Azərbaycanın gücünün və qüdrətinin görüldüyünün bir şahidi olduq. Və mən onu da qeyd etməliyim ki, hətta mərhum prezidentin, deməli, cənab prezidentlə görüşündə belə həmin bu müsbət meyillər verilmişdir. Və təbii ki, İranın burada sizin o qeyd etdiyiniz qısqanclığın olması, Türk amilin güclənməsi, müsəlman amilin güclənməsi və bir mənalı şəkildə Mərkəzi Asiya dövlətlərinin həmin bu güc mərkəzinə doğru deyərdim ki, çəkilməsi, həmin bu güc mərkəzinin deyərdim ki, nüvəsinə doğru çəkilməsi məhz İranı bir daha bu qısqanclıqdan qısqanclığa gətirir. Həm də məsələ ondan ibarətdir ki, Rusiya-Ukrayna savaşı və Rusiya-Qərb savaşı çərçivəsində regionda Rusiyanın yarada biləcəyi, yəni Rusiyanın zəifləyərək yarada biləcəyi bir boşluğu ya Azərbaycanın ya da Türkiyənin tutmasına İran icazə vermək istəmir. Təbii ki, İranın bütün narazılıqları bununla bağlıdır. Bu prosesdə İranın Ermənistandakı səfiri əsas figurlardan biri kimi çıxış edir və o dayanmadan Azərbaycan əleyhinə bir kampaniya aparır. Sizcə bu nə ilə bağlıdır? İnanmıram ki, bu yalnız cənab Söhbaninin öz təşəbbüsü ilə atılan addımlardır. Amma digər tərəfdən də biz artıq o Azərbaycanla İran arasında müşahidə edilən gərginliyin aradan qaldırılmasını görürük. Dövlət başçıları səviyyəsində də bu bəyanatlar verildi. Amma buna baxmayaraq Söhbani dayanmır. Sizcə bu nə ilə əlaqədardır?
Bilirsiniz, dövlət idarəçiliyində bir iyerarxiya var. Söhbət ki, sözsüz ki, söhbət ondan gedir ki, səfir digər idarəçiliyə baxanda yüksək ranglı məmur deyil. Amma biz eyni zamanda yüksək ranglı belə ki, dövlət idarəçisi deyil. Çünki söhbət səfirdən gedir, toxunulmaz bir deməli, diplomatik nümayəndədən gedir. Məsələ ondan ibarətdir ki, amma səfirin də siyasi təsisata deməli, bağlılığı var. Yəni, söhbət xarici siyasət institutundan gedir, deyilmi? Xarici nazirindən bu insan bağlı bir insandır və heç bir halda vermiş olduğu bəyanatlar onun baxışlarından kənar deyil. Çünki biz hətta çox yaxşı xatırlayırıq ki, bundan öncəki İran-Azərbaycandakı səfirdə mikrofon uzadılan zaman o bildirmişdi ki, bununla bağlı İranın xarici nazirindən bir açıqlama yoxdur və mən o açıqlamanı gözləyirəm, deyilmi? Yəni burada bir mənalı şəkildə deməli mərkəzdən gələn təlimatlar var və bu təlimatlar mənim az öncə dediyim o yüksək məmurlardan, yüksək ranglı məmurlar tərəfindən səslənilmədiyi zaman, daha doğrusu səslənilə bilinmədiyi zaman, yəni bunu etmək istəmədikləri zaman məhz o mesajları səfir ötürürlər. Və burada mən analoji, burada paralelliyi bir sizdən aparmaq istəyirəm. Məsələn, bizim dövlətimizin başçısı Kanadanın səfirinə bu mesajları çatdırarkən, əslində bu mesajlar daha yüksək ranglı bir məmurlara çatdırıla bilərdi. Amma məhz onun əli ilə bu mesajların bildirilməsi, ünvana çatdırılması çox zamanında atılmış bir deməli addım idi. Yəni heç bir halda biz deyə bilmərik ki, həmin o səfirin, Ermənistandakı İran səfirinin açıqlaması tamamilə İranın mövqeyindən səslənir. Sadəcə İran bəzən zaman-zaman bunu daha yüksək formada səsləndirə bilmədiyi zaman səfirə təlimatlar göndərir. Amma mən ümumiyyətlə onu da qeyd etməliyəm ki, hər nə qədər Azərbaycanın İrandakı səfirliyinin fəaliyyəti bərpa olsa da, hər nə qədər İran-Azərbaycan münasibətləri yüzdə ən yüksək səviyyədə olsa da, bizim məhz vətən savaşımız, vətən savaşındakı qalibiyyətimiz və vətən savaşı boyunca Ermənistana İran vasitəsilə ötürülən silahlar göstərdi ki, deməli bir mənalı şəkildə burada Azərbaycanın güclənməsi İranın maraqlarına cavab vermir və İran müəyyən mənada Azərbaycanı balanslaşdırmağa çalışır. Və məsələ ondan ibarətdir ki, Azərbaycanın tutmuş olduğu mövqe İranı bəzən bilirsiniz, fundamental dilemma qarşısında qoyur. Çünki Azərbaycanın vermiş olduğu, verə biləcəyi rıçaqlar, iqtisadi deməli dividendlər daha çox olur deməli İran üçün, daha çox cəlb edicidir. Amma məsələ ondan ibarətdir ki, İran burada ideoloji və siyasi baxımından çox məsələlərə belə fundamental yanaşır və burada qeyd etdiyim Azərbaycanın güclənməsi amilini görmək istəmir, həzm etmək istəmir. Və təbii ki, mən qeyd etmək istəyirəm ki, bir daha sizin fikriniz o baxımdan şərikəm ki, İranın səfirinin vermiş olduğu bəyanatlar məhz o xarici dairələrdən, xarici siyasət təsisatlarından gələn o, deyərdim ki, tezislərin səsləndirilməsidir. Biz İrandan danışdıq. Mən istəyirəm sonda siz həm də İranda yenidən fəaliyyətə başlayan Azərbaycan səfirliyi bilirik ki, artıq fəaliyyətə başladı. Bu məsələyə də bir münasibət bildirəsiniz. Sizcə səfirliyin fəaliyyətə başlaması aradakı gərginliyin tam aradan qaldırılması deməkdir, yoxsa biz yenə də hansısa məsələlərdə üz-üzə gəlmək ehtimalı var? Düşünürəm ki, bu məsələ ilə bağlı daha qəti bir fikir səsləndirmək üçün bir qədər təmkin nümayiş etdirmək lazımdır. Bunu hadisələrin inkişaf axarı, inkişaf tendensiyası daha yaxşı sübut edəcək. Amma məsələ ondan ibarətdir ki, İrandakı Azərbaycan səfirliyinə qarşı mənfur hücumdan sonra, terror aktından sonra Azərbaycan dövlətinin yanaşması qədər, Azərbaycan xalqının yanaşması da çox düzgün, çox korrekt oldu. Məhz o regional qüvvələri olsun, məhz o terrora cəhd edən qüvvələri məhz bizim bu xalqımızın birliyi geri çəkindirdi ki, heç bir halda burada bilirsiniz dövlət təsisatlarına, dövlətin toxunulmaz atributlarına, toxunulmaz şəxsinə qarşı güllənin uzadılması heç bir halda yol verilməzdir. Və təbii ki, bu istiqamətdə qeyd etdiyim kimi Azərbaycan qətiyyətini ortaya qoydu. Amma məsələ ondan ibarətdir ki, İran tərəfi də, yəni biz bu açıqlamalardan da gördük ki, İran tərəfi Azərbaycan tərəfinə belə bir qarant verdi və bildirdi ki, daha təhlükəsiz bir ərazidə olacaq və hətta səfirliyin qarşısına burada polis əməkdaşlarının gizləndirilmiş şəkildə qoyulması bir daha ondan xəbər verir ki, deməli, siyasətdə bəzən həmin bu münasibətlərin müsbət inkişafı üzrə getməsinə daha meyilli olmaq lazımdır və burada hər hansı bir şəkildə belə deyək ki, münasibətlərin pozulması digər aktorlar arasında olsa da regional aktorlar üçün məqbul deyil. Çünki hər bir halda
hansı bir amil, hansı bir fakt, hansı bir məsələ dəyişsə də regionu dəyişmək mümkünsüzdür, deyilmi? Yəni, burada İran var, bizim bölgəmizdə Rusiya var, Azərbaycan var, Türkiyə var və bu istiqamətdə hər hansı bir mənfi meyillərə doğru getmək hər iki tərəfə itirəcək. Sadəcə bu itirən tərəfin nə qədər olduğunu sadəcə kəmiyyət baxımından deyil, keyfiyyət baxımından da ölçmək daha vacibdir. Və bu baxımdan düşünürəm ki, İran da çox artıq düzgün hesablamalara getdi. Qeyd etdiyim kimi, bu məsələlərin inkişafını deməli İran tərəfinin göstərmiş olduğu o yanaşma mövqe daha doğru təsbit edəcək. Amma məsələ ondan ibarətdir ki, Azərbaycan müharibə bitər bitməz də altlı platformanı bildirdi. İstənilən istəyə 3 platforması olsun və yaxud da şimal-cənub nəqliyyat dəhlizi üzrə burada dövlətlərin, ölkələrin iqtisadi rıçaqlarının gücləndirilməsi, iqtisadi biləklərinin mən deyəcəm ki, bir yerə qoyulması ondan xəbər verir ki, Azərbaycan heç bir halda, heç bir dövlətin regional və regiondan kənar olmaqla daxili işlərinə barışmır. Əsas istək suverenliyimizə, ərazi bütövlüyümüzə hörmətdir və təbii ki, bizim yer aldığımız deməli, platformalarda siyasi təsisatlar olan münasibətlərimiz də məhz konstruktiv meyillər üzərində qurulub və İranla da olan münasibətlər o baxımdan. Çünki biz eyni zamanda unutmalı deyilik ki, bizim sadəcə dövlətlərimiz deyil, deməli, ölkələrimiz yan-yana deyil, dövlətlərimiz burada müsbət münasibətləri saxlamaq istəmir. Eyni zamanda bilməliyik ki, xalqlar arası gediş-gəliş var, illərlə bir-birinə bağlı deməli, bağlar var və bu bağları düşünürəm ki, düşmənçiliyə meyil etdirmək belə düzgün deyil. Şəbnə xanım, maraqlı müsahibəyə görə çox təşəkkür edirik sizə. Mən minnətdaram, sağ olun, buyurun. Sağ olun. Əziz dinləyicilər, bununla da verilişimiz başa çatır. Biz sizinlə sabah yenidən eyni vaxtda və eyni məkanda görüşəcəyik. Sağ olun, özünüzə yaxşı baxın.